Vətəndaşların problem və müraciətlərini yerində dinləmək məqsədi ilə Azərqaz İstehsalat Birliyi tərəfindən keçirilən sayca 56-cı açıq mikrofon aksiyası bu dəfə Yardımlı rayonunun Pirembel kəndində baş tutdu. Görüşdə Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev, qurumun digər rəsmi şəxsləri və regional qaz istismar idarəsinin əməkdaşları, həmçinin Yardımlı rayon icra hakimiyyətinin nümayəndələri iştirak etdi. 2 saat ərzində səyyar qəbul otağı sakinlərin ixtiyarında oldu. 100-dən çox fərdi yaşayış evi olan kəndin sakinləri açıq mikrofon aksiyasının imkanlarından istifadə edərək təbii qazın olmaması səbəbindən üzləşdikləri çətinliklərdən söz açdılar. Kənd sakinləri mavi yanacağın xüsusən də qışın sərt keçdiyi aylarda daha vacib olduğunu bildirdilər. Onlar kənddə təbii qaz olmadığına görə yanacaq kimi daha çox odundan istifadə etdiklərini dedilər. İstər istəməz nə qədər göz imtahana qorusan da Allahın yaratdığı meşələr təbii tərəbətə məhvul gedirdi. Bu bizim çoxdankı arzumuzdur. Nəhayət verə Allahdır. Sevincimizi hədd uzu yoxdur. Cənab prezidentimiz Allah can sağlığı versin. Və bu işdə əməyi olan, kömək yardımını hər şəxsə Allah kömək olsun. Çox sevinirik. Mən kənd cəmaatı, o cümlədən ziyalılar adından bir daha minnətdarlıq eləyirəm. Bu arzum da reallaşdı artıq. Deməli ki, bir neçə gün ərzində inşallah bu şad xəbərin hamı şahid olacaq. Bu böyük misiyaya reallaşacaq. Kəndimizə və bir neçə başqa şəhərdə mavi qaz seçiləcək. Bu bizim çoxdan çıxarız uzbayaq edilən kimi. Deməli, qazın seçilməyi nə deməkdir? Qeyd etdiyim kimi, qazın seçilməyi kənddə sosial, iqtisadi inkişafın daha da yüksəlməsi deməkdir. Kənd cəmaatının dayanıqlığı deməkdir, məskunlaşması deməkdir, kəndə daha da bağlı deməkdir. Və nəhayət, yenə qeyd edirəm, bu mavi yanacağın kəndimizə seçilmək inşallah, kəndlə şəhər arasında bilavasitə bağlılığın inteqrasiyasının özünü təməl rolu oynayacaq inşallah. Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev bildirdi ki, aksiya zamanı sakinlərin şikayət və təklifləri dinlənildi və birlik tərəfindən qeyd alındı. Ərazilərdə yeni qazlaşma lazım olan, yaxud da yeni qazlaşmış ərazilərdə qaz təsisatına bağlı problemlərdə vətəndaşların problemlərini dinləyirik, onların həyata keçirilməsi üçün yerində tapşırıqlar veririk. Bugünkü qəsəbədə isə bizim bugünkü görüşümüz Pirembel kəndində keçirildi. Ancaq buna baxmayaraq, siz özünüz də şahid oldunuz, digər kəndlərdən də bura müraciətlər olmuşdur və bu müraciətləri nəzərə alaraq bu Pirembel kəndi ilə yanaşı, əlavə biz 4 kəndin də qazlaşmasını nəzərdə tutduq. İlkin olaraq artıq biz bu bugünkü tələbatı artıq gördük, yəni vətəndaşların müraciətlərini artıq problemləri dinlədik. Ən əvvəla biz qısa müddətdə artıq həmin bu ərazi üzrə qazlaşma işlərinə başlayacaq. Ruslan Əliyevin sözlərinə görə artıq ərazi üzrə layihələndirmə işləri ilə bağlı müvafiq tapşırıqlar verilib. Bir həftə ərzində qazlaşma işlərinə başlanacaq.